Bugün daha Azərbaycan bəstəkarı və pedaqoqu, SSR xalq artisti, SSR-nin və Azərbaycanın dövlət mükafatları laureatı, sosialist əmək qəhrəmanı, görkəmli ictimai və elm xadimi, Azərbaycan Elmlər Akademiyasının həqiqi üzvü Qara Qarayevin anadan olmasından 103 il ötür. Bu münasibətlə Mədəniyyət Naziri Anar Kərimov, Nazirliyin rəhbərliyi və tanınmış mədəniyyət və incəsənət xadimləri, ictimaiyyət nümayəndələri Fəxri Xiyabana gələrək dahi bəstəkarın məzarını ziyarət edib qəbri üstünə gül dəstələri düzdülər. Biz hamımız onun tələbələri. Ona görə ki, Qara Qarayev müasir bəstəkarlıq məktəbinin yaradıcısıdır və onun onlarca gözəl tələbələri indi bütün demək olar ki, sahələrdə fəaliyyət göstərirlər. Elə Polad Bülbülün oğludan başlamış, ən gənc bəstəkarlara qədər onların adlarını çəkə bilərik və onlar doğrudan da bugün Qara Qarayevın ideyalarını, onun təfsiyələrini bugün həyata keçirirlər. Biz Bəstəkarlar İttifaqının idarə heyətində 79-cu ildən birlikdə işləmişik. Ona görə mənim üçün Qara Qarayev təkcə dahi bəstəkar mənim müəllimim. Bir də həmkarım olub. Biz birlikdə Bəstəkarlar İttifaqının deməli, gənclər bölümündə işləmişik və biz həmişə ondan ən gözəl münasibət gənclərə çox böyük dəstək görmüşük. Onun ruhu şad olsun, biz həmişə onu xatırlayırıq, sevirik və onun tövsiyələrini həmişə çalışırıq, həyata keçirək. O böyük bir məktəb idi. Mən sizə deyim, o hansız bir ikinci konservatoriyanı aldım məhz insanlarla ünsiyyətdə olarkən. Qara Qarayev çox sərt bir insan idi. O həmişə həqiqəti deyirdi. Və ona görə bəlkə bəzi adamlar ondan çəkinirdilər, qorxurdular. Amma nahaq, o böyük bir müəllim idi və bütün öz tələbələrinə böyük hörmətlə yanaşırdı. Və Arif Məlikov, Frəngiz Əlizadə, Vasif Adıgözalov, Oktay Zülfüqarov, baxın nə qədər bu rəhmətə gedən böyük Rus bəstəkəri Şayinski, o da Qara Qarayevin tələbəsi idi. Yəni o böyük bir məktəb yaratdı, bəstəkarlıq məktəbi. Üzeyir bəyin yolunu davam eləyirdi. Və Qarayevin əsərləri eşidəndə London musiqi həvəskarları Londonda sonra yanaşırlar, deyirlər ki, bu necə ola bilər ki, müsəlman ölkədə belə yüksək Avropa səviyyəsində bəstəkar ola bilsin. Xatırladaq ki, dahi bəstəkar Qara Qarayev 1982-ci il mayın 13-də Moskva şəhərində vəfat edib. Bakıda Fəxri Xiyabanda dəfn olunub.